Güney Azerbaycan Milli Hərəkatında, yəni siyasi fəallar arasında tənqidləri üzrə hər bir şey vardı, söhbətləri üzrə yarımçılıq qalıbdır, istər söz davamlı olsun. Amma mən bir sual ki, fikir eləyəm elə keçən bölümdə olan deyərlər ki, o çarçuba sığa bilər, o da budur ki, Güney Azərbaycanda hərəkətdən də qıraqda, çünki Güney Azərbaycan hərəkatından qıraqda bir Güney Azərbaycan toplumundan da söhbət ediyor. Təbrizdə bəzən midir klas onu nümayəndəlik elər, yazar, pozar, əlində qələm vardı və qadın hərəkatı da eləyə bilərdi orada əks olunu. Amma biz Güney Azərbaycanda bir qopuq qopuq, bir məqtəyi və bir qırıq qırıq qadın hərəkatına toxunmaqla üzbəüzük. Təbiətən mən bir öz zehnimdə olanı deyim ki, bəzən siz dediğiniz birinci söhbətlər üzrə, təhlil üzrə buyurdunuz ki, siyasi təşkilatlar erkəklərin əlindədir və hejmon onlardır. Mən belə hesab edirəm ki, onlar istədikləri zaman qadınları gətirirlər ərsiyə, istəmədikləri zaman da o zaman ki, yoxdur, yoxdur. Yəni, mən o qopuq qopuğa bir cümlə özüm bir erkək olduğum yerdə bu söhbəti cümləni deyim. Amma qalan sizin təhlilinizi eşidək ki, nədəndir? Fars mediası ya Farslar ya Fars təşkilatları hər zaman bunu sınıq salxaq da olsa, təbiətən İran caməsi də belə bir toplum, yəni siyasi caməsi, opozisyon olaq da belə farıq az bu boğranlar ya bu ayrı seçkiliklər və təbizlər dör. O yüzden siz bu qopuq qopuq olmağın necə təhlil edirsiniz Güney Azərbaycan sahətində? Məqtəyi yolu, bir zaman gəli bol dolu, bir zaman yaddan çıxı. Bu nədir? Bunu necə açıqlayırsınız? Buyurun. Bunu mən yine de o müstəmərəçilik baxın bizim qadın yani müqayisə olunur. Məsələn, Farslar niyə daha yaxşı şəkildə ki, gerçekten bizdən daha geniş şəkildə və daha mütərəqqi demeyeyim, daha farklı bir şəkildə aparıblar bu qadın məsələsini. Bizdə niyə oluşmayıbdır? Baxın, qadın hərəkatı, mən yine de içeride Güney Azerbaycan toplumunda, bu xaricdəki deyil, yine Güney Azerbaycan'da qadın məsələsi xaricədən daha geniş ve daha düzgün hərəkət gedibdir qabağa. Mən çok hızlı deyim. Elə bu hicab məsələsində faal edilir hicabın əleyhinə. Ondan sonra 1 milyon imza kampaniyasındakı bizim Güney Azerbaycanlı xanımlar çok faal idilər ve inanırım ki, elə 1 milyon imza kampaniyasını qabağa aparanların çoxu bizimkilərdir. İstər Güneydən olsun, istər də ki Tehranda yaşayan bizim xanımlar olsun. Mən üniversitelerde, Güney Azerbaycan'ın üniversitelerinde kadınlar feministi hərəkətlərdə fəal idilər. Bəlkə məsələn qrupları çox-çox böyükdür, amma sonuçta tərcümə işi ilə məşğul idilər, feminizmin literaturu ilə məşğul idilər və bunların uzantısına baxınca Güney Azərbaycanda feminizm bir toplumsal hərəkətə dönüşdü. Və inanıram ki, elə onların uzantısı gəldi indiki bu Güney Azərbaycandakı qadın məsələsi, indi bu devriminə dəstək verdi. Yurt dışında bu oluşmadı. Əvvələn ki, feminizm literaturu dil məsələsi olduğu için, baxın, ana dilinin gerçəkdən olmaması, o başta mən dedim, zihin ve ruhi büyük bir təxribata uğradır. Ona görədir ki, ana dili yasaklanır. Yani feminizm literaturu okunmadı. İndi İran'da okundu, burada okunmadı veya Güney Azerbaycan'da niye daha genişletti? Çünkü orada sayı çoktu. Haricde olan bir grup konsepti çok zayıftı. Çünkü sayılar azdı. Qrupda hədəf itir. Qrupda, ki bunu biz milli hərəkətdə də çox görürük, hədəfdən daha çox o şəxs, qabaqda gedən şəxs nəzərdə olur. Yəni, əgər bir kritik varsa, şəxsə kritik olur. Bu hədəf və ya yöntəm kritikə uğramır. Deyək ki, bir dənə qrup təşkil tapdı və o qrupun içində bir konflikt var. O düşüncə yargılanmaqdansa fərd yargılanır və bu çox acı şəkli ilə qadınlar tərəfindən, qadınlar
tərəfindən qurulan kiçik qruplarda da göründü. Ondan keçən də ən önəmlisi, mən danışmalarda da işarə elədim, qadınlarımız, yəni Güney Azərbaycan kadın təşkilatı deyək. Bunların əksəri və çoxu, ki mən müstəqilliyini tanımıram, Milli Hərəkətin hər hansı bir təşkilatının bünyəsində oluşdu. Yəni o şəkildə oluşaraq o istiqlalını zaten kaybetti. Yani o azadi əməl ki deyirik, onu zaten kazanamaz. Baxın, mən burada bu kadın məsələsində, ya feminizmdə Türkiyəni hep bir örnek olarak anlatıram ve görürəm. Türkiyədəki o sivil toplumlar, kadın sivil toplumları oluşmaya başladığı zaman kadınlar çok təkid edirdiler ki, biz istiyoruz. Özümüz olaq və heç bir partinin hakimiyyəti altında olmayaq. Çünki onda da bu partilər onlara əl atırdılar. Çünki sonuçta bir status məsələsi olur partilərə də. Qadınlar bundan qaçındılar. Çünki dedilər ki, əgər biz hər hansı bir partinin bünyəsində olsaq, onun əmri altında və onun çərçivəsində bizim fəaliyyət eləməmiz gərəkir. Bu xaricdə, bu bizim milli hərəkətdə, açıqcası mənim indi heç bir kadın hərəkətinin xaricdə yadıma gəlmir ki, hər hansı bir mənsubluğu milli hərəkəti olmasın. Ya özü, xanımların özləri milli hərəkətdə fəallıdırlar, ya da ki, ailə fərdli, həyat yoldaşı, qərdəşi, atası milli hərəkətdəydi. Ona görə bizim yurt dışında o şəkildə kadın hərəkəti ilerleyemedi. Başladı, mutla ilerleyemedi. Çünkü istiklalını koruyamadı. Bir, o grup konsepti oluşmayıp bizde o tecrübe yoktu ki bir grup ne kadar da çitiyorsa ne cür qabağa gedər. Ona göre başlayan 4-5 nəfərlik gruplar da bir nəfəriye veya 2 nəfəri indircir. Çünkü burada hedeften daha çok, gruptan daha çok bir tane fərd mətrəh olunur. Baxın, qopuq-qopuq, indi əlbəttə bir Güney Azərbaycan intersectional feminist qruplar vardı. İttifaqən 2 dəfə, 3 dəfə də çox önəmli bəyaniyyələr verdilər. Mən hər halda diqqətinizi çəkməyibdi. Vardılar, 7-8 nəfər qruplar vardı ki, mən dilirəm ki, zamanı gələr və özləri gələrlə özlərini tanıtırlar. Amma indi onlar gerçekten gelişmiş bir şekilde ve müstəqil bir şekilde milli kimliğe inanan, Güney Azerbaycan kimliğine sahip ve ama herhangi bir Sidiqa xanım, bir de bir mühüm mesele var. Təbiətən umudum vardı ki, əgər çox çətin olar bu intersectional məsələsin bu zərfi zamanında açarsız, ama ne olar bu intersectional düşünen feministlerimiz bizim bunu Azerbaycan'da tərh eləsinler. Yani Azerbaycan çarçıbı coğrafya siyasi demeyek. Yani o toplumun içinde bu intersectional tərh eləsinler. Ve umurlan bunların bir qolları gedir Kürdistan'dan fırranı, gedir Əhvazdan mərkəzdə olan söyləmdən fırranı ve burada Azerbaycan'ın yine de başı deyirlər ki, əlli qalı xəmirli qarnı aç. Amma ki, təbiətən bu fikir eləməyən burada uzun söhbət olar. Amma ki, əgər fikriniz olsa bu barədə də buyurasınız. Amma Məhbub Bey, mənim bəhs elədiyim intersectional feministlər Türk intersectional feministlərdirlər. Bunlar Türk kimliyi ilə fəaliyyət edirlər. Yəni bunlar üzgünəm ki, bəyaniyyələri sizin əlinizə yetişməyibdi. Baxın, 2-ci Qarabağ savaşında bir qrup bilim adamı, postkolonial adı ilə gələn bilim adamı Noam Chomsky başda Qarabağ savaşını gəlmişdilər, Ermənistanın ləhinə çırpmışdılar, yəni məhkum eləmişdilər. İlk adımı elə bu Türk intersectional feminist kadınlarıdılar ki, elə onların öz bilim dilini kullanarak bunlara cevap verdiler ve bir neçə e-maildən sonra onlardan bir üzür məktubu gəldi ki, biz gerçeği görməmişik. Yine de indi kadın devrimi haqqında çok değerli
bəyaniyə veriblər. Mən bizim Türk interseksional feministləri ayırıram İran çərçivəsində və ya Kürt interseksional bizim indi mən o sualınıza cavab verdim mən və dediğim kimi Bəli, bəli, bəli. bilirəm. Mən İndi ayrılır, bəli, mənə mən. Əlbəttə təbiətən siz hər o interseksionalistini də Türk etnik kimliyimizdən oldu. Amma təbiətən üçün İranda bu gedişat, bu etirazlar bir siyasi fəzanı da tələb edir. Mən Azərbaycan coğrafyasında bu məfkurəni istərdim. Üstündə söhbət edirsiniz. Amma ki, mən kamilən başa düşdüm ki, Azərbaycan türləridirlər Bəli, və interseksional Azərbaycan bağlaşmadır. Bəli. türkləridirlər. Bunlar Azərbaycan Sizin xanım, türkləridirlər. sizin söhbətləriniz Buyurun. davamlı olsun, amma suallarımızın deyə bilərəm ki, çoxu qalıbdır və sizin fikrinizi bu barədə eşitmək çox maraqlı olacaq. Etirazlar davam edir. Qadınlarımızın, qızlarımızın güneydə büyünləri öncül olmaqları. Mən bu şəhidlərin, mən dedim ki, öldürülübdür rejim tərəfindən, amma siz çox belə açıqçasına şəhid adlandırdılar, şəhidlərimizdirlər bizim. Bu şəhidlərin büyünləri, bu qadınların, bu qızların büyünləri xətt-i müqəddəmdə olmaqların siz necə təhlil edirsiniz? Bu cavanların, təbiətən, eləyə bilərsiniz, gənclığın büyünləri huzurun etirazlarda nə qədər porrəngdir, nə qədər geniş şəkildə bunların huzurları var. Oradan təhlilinizi yeşirək, gələk yetişək o yerə ki, o gənclığın vəçi qalibi bürünləri də qadınlardır və qızlardır və qızlar öncüldürlər. O mənim nəfəsim də deyirlər bəzən şumarışa düşür, o yüzden ki, ayda haqqı bir pezeşi danışısı o idi, onun tweetlərinə də mən baxıydım ki, bir tweeti var idi, mən screenshotları var idi, göndərmədim efir otağına, çünki mütməyindən bizim sosial mediada çox yayılıbdır. O da bu idi ki, məsələn, siyasi bir baxış da ortaya qoydu ki, Azərbaycan nə zaman susacaq, susmayacaq ya çox belə Azərbaycan sevərli bir qız kimin, gənc kimin ortada idi. Ya məsələn, Hədis Nəcəfi necə şəhid olundu mərkəzdə. İstərsiniz qadınların öncülü olmağı, məxsusən gənc qızların büyünləri öncülü olmağından da söhbətlərinizə eşidək bu etirazlarda. Və sonradan ikinci sualda elə ona ilgiliği vardı, onunla bəndi, peyvəndi vardı, sizdən soruşacağım. Buyurun. Baxın, bu İran coğrafyasına ve İran toplumuna bakırsak, ki bizim Güney Azerbaycan da onun bir parçası, belli kadınlara bir ön yargı ile yaklaşır. Ve ben elbette bu çok üstünde durulur ki, Cumhuriyet İslami'nin 43 illik hakimiyetinden sonra kadınların durumu, ama bu biraz tehlikelidir. Çünkü bunu eğer biz mütemerkiz olsak Cumhuriyet İslamiye, ondan öncekine yöneliriz. Bu neçə gün qabaq mən Şah zamanında mədəni qanununa baxırdım. Aslında Şah zamanının mədəni qanunu da İslam şəriətinə, İslam'a dayanır. Yani elə kadın əleyhinə qanunlar ondan başlayır. Uşaq həzanətidir, ondan sonra çox evlilikdir, ailədə kadınların herhangi bir karar vermədə kişilerin iznini almaqdır ki, İslam Cumhuriyeti, yani 1346'da yazılan aile kanunu veya medeni kanun dalı kalmış ve yine de İslam'ı, hani o İslam'a veren taviz içindedir. Elbette ki, Cumhuriyet İslami bunu daha da acı bir şekilde, bunu kisas cəhdi, diya cəhdidir ve daşlama cəhdidir. Siz indi fikir edin, bizim indi bu inqilabda olan bizim gənc kızlarımızın anası ve böyük ana, böyük ataları bu qədərciliklə, yani qədərimiz budur. Çünkü dövlət qərar verir, bilmirəm, Allah tərəfindən gəlibdir qanunlar və bir bunları bir müti olmaya, qədərini qəbul eləməyə sürəklədir. Bir ailədən gələn bir eğitim var. Nəsillər boyunca bizim bu dalgalmış toplumda bilirim. Fakat burada farklı bir şey var. İnternet var. İnternetle cavanlar, bizim gənclər bütün batını görür, bütün dünyaya açılır.
oradakı fərqli yaşamları görür. Oradakı insanların öz qədərlərinə sahib olduğunu görür. Bu bir tərəfdən toplumda yoxsulluq var. Dərs oxur 60% bizim qızlarımız yüksək təhsillidir, işsiz qalır. Ondan sonra fəsad var və bu son zamanlarda namusi cinayətlər çoxudur. Bir ayın içində 3 tane kızın xəta eləməsən başını kəsdi. Baxın, gənclər bu bilinç altında bunlar durur. Gənclərdə çünki bir ailə kontrolü var. Ailə kontrolundan devlet kontrolü iç-içədir. Ailə əgər özü devlet qurallarına, bu qanunlara da, şəriət qanunlara da inanmasa, amma bir qorxusu vardır və uşaqları kontrol edir. O biri tərəfdən internetdən bütün dünyaya açılır. Bu biri tərəfdən hər biri bir potensiyel qurbanidir bizim bu gənclər. Yəni orada ki görür, o qız ölkənin o biri tərəfində oğlan yoldaşı ilə telefonla danışılıb, başı kəsilir və o qatil heç bir cəzaya çatdırılmayıb, bu bilinc altında bir alarmdır. Yəni, hər hansı bir zaman bu qədər hamımızın başımıza gələcək. Cavanlar, fəqət qızlar da, oğlanlar da hakəsə, çünki o toplumda oğlanlar da cinə zülmə məruz qalıblar, fəsad var, işsizlik vardır, pulsuzluq vardır, fəqir vardır. Burada gerçekten inanılmaz bir şey. Ne deyir cavan? Ya deyir, ya bir dəfə gedərəm, çıxaram, çünki mən bu gələcəyi istəmirəm. Mən də öz müqəddəratıma sahib çıxmaq istəyirəm. Mən öz, qızlar deyirlər ki, mən özüm için qərar vermək istəyirəm. Məhsanın və ya Jina Əmininin bir telinin, bir saçının görünməsiylə əgər öldürülmüşsə, bu bizim hamımızın başımıza gəlir ki, mən inanıram ki, bu Jina və ya Məhsa Əmininin o şəkildə öldürülməsi daşan son damlaydı. İnanılmaz dərəcədə gəlişmiş bu hərəkət, açıqcası o qədər böyük bir dəyişimdir ki, bu bizim toplumumuzdakı qadın təsvirini dəyişdirdi. Baxın, zehinlərdəki yaxçı qız nə mənədir? Yaxçı qız başın bağlamasa da ailələrdə. Sidiqa xanım, üzr istəyirəm, müsbət mənada dəyişdi. Ya necə tərif edirsiniz? Yəni, bu dəyişim məqtəyi özü çox mühümdür. Buyurun. Xeyr, müsbət dəyişdi. 100% müsbət dəyişdi. Qadını müti o qədərcilikdən, qədərini qəbul eləməyə məhkumdansa, aktiv, öz qədərini əlinə alma bir şəkilinə gətirdi. Baxın, qızlarımız hədis olsun, ondan sonra İsra pənahi olsun və ya elə bu aylar at üstündədir. Yəni, bunlar ən modern şəkli ilə zehindəki qadın təsviri bu olur. Yəni, da yaxçı qız təsviri səsin çıxartmaz, etiraz eləməz deyil. Yəni, ona görə bir inqilab oldu. Və başqa bir şey, mən iş yerimdən bilirəm, mən bir terapi mərkəzində, danışmanlıq mərkəzində işləyirəm. Bu İran qadınlarının hərəkəti, İran qadınlarının devrimi bizim qızlar, mən Güney Azərbaycan qızlarının üstündə də təkid edirəm, bütün dünya zülm altındakı qadınlara bir örnək oldu. Mən elə bu son zamanlarda bu şiddətə uğramış qadınlarla danışırdım. Bunların bir sözü vardı. Deyirdi ki, İran qadınları əgər çıxıb da öz həqlərinə sahib çıxmışlar, güllənin qabağında durmuşlarsa, bəs onda biz də öz həqqimizə sahib çıxırıq. Mən burada Güney Azərbaycan qadınları üzrə daha çox təkid edirəm. Çünki Güney Azərbaycan qadınları o mərhələyə gəlmək üçün, dedim, 4 qat daha çox mübarizə eləmiş. Bu konuda mən deyəcəm bu qədər. İnternet xanım, yəni, o dörd mərhələni əgər olsa titri var, bir də deyəsiniz ki, məmulən deyirlər ki, sənəti təkrar, mudam tik vurulsun bizim hətta əvvəl bizi izləyən həmvətənlərimizə, Təbrizə, Güney Azərbaycandakı bu dörd mərhələ demək mərhələdən soğuşandı, yəni bu təbizləri qat-qat dörd mərhələ təbizdir, bunlar aşandan sonra səhnədədirlər. Bəli, baxın, yəni Türk qadınların, bütün qeyri-fars, amma özəlliklə Türk qadınları
toplumda dalık almış, ondan sonra erinin itaatinde olan gederci bir varlık sayılır. Yani burada bile, mesela benim öz iş yerimde gelen Fars kadınları varsa, yani benim yanıma gelmektansa başka bir Fars kadına gitmeyi tercih verir. Çünkü o toplumdaki o yaşanan o istismar, insanların bilinç altında Türk kadınları bir zayıf, bilgisiz, bilinçsiz, zulme kabul edilen ve mahkum bir varlık şeklinde getirdim. O hani dördüncü sınıf vatandaş dediğim olaydı. Yani eğer bir Türk kadını belli bir yere ulaşmışsa, emin olun ki Fars kadınının iki katı, üç katı daha elleşmiştir. Örneği, ele indi biz bütün, herhalde sizin sualınızın içinde de olacak, niye hadis hesb olunur? Niye esra penahi hesb olunur? Esra penahi, bakın Mehsa, Jina Emini saygındır. Yani ben onun saygınlığını indirmek istemiyorum. Tesadüfen öldürüldü. Saçı eşikteydi, öldürüldü. Bizim kızlar bilinçli harekete çıkıblar. Hadis azatlık yolunda, azatlığa ulaşmak için gedirəm deyibdi. Bizim aylar milli düşüncəsinə sahib çıxaraq meydana çıxıbdı. Esra Penahi götürüb mikrofonu, diktatura ölüm deyibdi. Bunları biz zihnimizdə, biz durmadan Sedira xanım, mən bir daha üzr istəyən bilə bu sualı ki, siz burada sualların içindədir. Nihayetən təhlilinizi, tərifinizi eşitdik. Amma ki, Azərbaycanın kızlarının büyünleri öncül olmağı, səhnədə olmağı, huzurları olmağı, mən üç nümunədən söhbət edeyim. Yəni, tuxlananlarımızın sayı çoxdur, ölənlərimizin sayı çoxdur, Zəngandan tutaqda, Qəzvində Azərbaycan türlərinin necə qətlam olublar, məxsusən kızlarımız. Amma ki, bir tərəfdən də bir İran çapında, siyasi çapında və opozisyon simasında bir media var, bir yox, 2-3 media var, milyon doları bunların əllərində büdcə vardır, sansordur, təbizdir, ayrı seçkilikdir, hətta deyə bilirik ki, nihadini olunmuş bir reisizmin nütfələrin biz o mediaların söyləmində görə bilirik. Siz bunu necə tərif edirsiniz? Yəni, elə birinci söhbətinizdən ki, çox gözəl bir məsələyə işarə edirsiniz. O da, mən çox marağımı çəkdi, o da iç sümürgəliqidir. Yəni, istimari daxili, yəni, Güney Azərbaycan müstəmirədir. Və beysi payəni təhlilinizdə qoyursunuz ki, yəni, mən özüm də suallarda cavabımı sizdən almışam. Amma eləyə bilirsiniz, əgər bir yazıda geniş tozif edirsiniz, yaxşıdır. O da budur ki, məsələn, mən əgər sizin müxatəbiniz olsam, mənim fikrimə belə mütəbadir olur sizin söhbətlər üzrə. Vaxtı mən deyəm ki, Azərbaycan müstəmirədir, dayı onun büyünləri qadınlarının şəhid olmağından, tutaq mübarizəsinin əks olunmamazlığından necə tərif eləyə bilirik? Təbiətən, müstəmirə bir ölkənin qadınları, qızlarının mücahidəti, rəşadəti və azadçılıq yolunda verdikləri həzinə də sansur olunur, amma axı, o tərəfdən sual belə tərh olunur, başqa bir şəkildə. Axı, o tərəf özü münadi hüquqi bəşər adlandırır. O tərəf ki, vardı İranda 24 saat bu medialarında pompaj eləyirlər. Güney Azərbaycanda təbiətən bu pompaj səmmindən mübərra dör. Onlar da medialarda açırlar mahvarəni, qulaq açırlar, görürlər ki, siz buyurduğunuz kimin hədisin başını necə daldan dükünlədi, bir can ki, kəsə çıxdı meydana və mən dedi ki, deyə mübarizə meydanına, özü də ac qarına çıxmışdı. Ya buyurduğunuz kimin yenə də Əsra Pənahi bir şeir iki var idi, Səlam Fərmandı, onu oxumadı, yerinə dedim, ölüm olsun diktatora. O yüzden siz millətimizə hansı mesajı eləyə bilərsiniz, verəsiniz ki, bu opozisyon keşikdə vardı, bu Xədəm Həşəmi ilə bu deyirlər ki Cahud Cəlal vardı, pılları vardı, dünyaya reportaj quzarış təhiyyə olunur. Siz bu vəziyyəti, bu sansori, bu təbizi necə tərif edirsiniz və ya bu davamlı olsa Güney Azərbaycan qadınlarının büyünləri görəvini ola bilər. Onlar hansı mənfəzlərdən eləyə bilərlər bəhrə apararlar? Buyurun. Mən əlbəttə burada bir şey yadıma saldı siz. Baxın bu saç kəsmə məsələsi. Əlbəttə bu əfsanələrə mən baxırdım ki, hə, Fars
hikayelerinde Şahnamede yazıldı ki, kadınlar mesela yas mərasiminde saçlarını kəsirdiler. Sonra sizin indiki sualınıza gedəcəm, çünkü bu çok önemlidir. Dede Korkut hikayelerine mən baxırdım, çünkü benim zihnimde kalan Dede Korkut hikayesinde kadınlar saçlarını kəsmirlər, saçlarını perişan, əfşan edirlər, açırlar yas mərasiminde. Bir hikayədə, bir dana Burla Xatun hikayəsində, çünki Dədə Qorqud hikayələri bizim kadınlar için çok güzel yol göstərici. Bizim elə milli hərəkətdəki, elə bizim beylər de onları oxusunlar, çünki orada kadının məqamı çox yuxarıdır. Olan gərək olan yerdədir. Yəni o yerdədir ki, gərək olaydı. Bir dana fəqət hikayə, çünki 12 hikayə vardı. Burla Xatunda, Burla Xatunun oğlu ölüncə saçını kəsir. Baxın, bizdə Güney Azərbaycanda kadınlar saçını kəsmədi. Bu nə demək? Kadınlar saç kəsmə. Mən indi sosial psixolojik baxımından baxdığım zaman əfsanələri kənara qoyuram. Saçı kəsib savaşa getmək məskulinləşmədir. Bunu kim elər? O savaş və mübarizəni kişi işi görə. Bizim millətdən, bizim Güney Azərbaycandan heç kəs saçını kəsmədi. Bizim kimdə, İtifan Furuq Hanım da yaxşı yazısında işarə edib əsət bu, hədis ilk simgə oldu. Uzun saçinə saçını bağladı getdi. Və mənim diləyim, Bakıda girərkən azad qadın var. Azad qadın heykəli var ki, çadranı başından çıxardır. Mının uzantısı. Bizim simgəmiz hədisin saçını bağlayıb savaşa getmək. Baxın, bizim kadınlar kadınlığı ilə savaşa gedir, saçını kəsmir. Bu burada, bunu mən unutmuşdum, sağ olun xatırlattınız. İkincisi, Bourdieu'nun bir dana sözü vardı. Bourdieu deyir ki, itibaren konumuzda da xuşunət. Xuşunətin ən böyük xuşunət nədir? Söyləmdən həsb olmaqdır. Güney Azərbaycan İran söyləmindən həsb olubdur. Güney Azərbaycanda o xuşunət bizə, mən ayrı millətlər də var, monta bizim təmərküz bizim üstümüzdədir, biz həsb olmuşuq, görünmür. Baxın, bu bir mah, bu bir güc davasıdır. Burada bir güc ilişkisi vardır. Mən səni bilinçli şəkildə və mən qınıram bunu. Bilinçli şəkildə mən sizə həsf edirəm. Çünki müstəmərəsən, varlığın, yoxluğun önəmli deyil. Burada bir cüz yaşanır. Mən hakimim və sən məhkumsan və mən səni həsf edirəm. İnsanlıq adına qınıram bu fars medyaların, farslaşmışların və bəzən də kürt feministlərin yeni bir bəyaniyə gəldi mənim əlimə. Yəni, onlar da bizi həsf ediblər. Yəni, bunu açıqcası demokrasi adına qınıram, insan həqləri adına qınıram. Çox az yazı vardır ki, Azərbaycan adı geçsin, Azərbaycan kadını adına geçsin. Ya bizim görevimiz nə mənədir? Biz bizə sahib çıxacağıq və burada bəlkə biraz radikal danışıram. Bu millətlə biz bir yerə gedənmərik da. Yəni, ən aziz zamanda ölümüzdən də qorxurlar, bizim ölüləri də həsb edirlər. Biz bir daha düşünək, mən özüm bir dövrə federalçı düşüncəyə sahib idim. Fəqət indi biz bir düşünək, gerçəkdən bizi hər konuda həsb edən millətlərlə biz aynı yerdə, aynı coğrafiyada yaşamaq istər miyiz? İndi bizim, biz o kimliyimizə sahib çıxmalıyıq. Yəni bizim kimliyimiz, bizim qadınlığımız, biz qadın dediğimiz qadınlığımız bizim qırmızı çizgimiz olmalı. Çünki burada, yəni ən acı şəkli ilə gedib şəhid olub, azadlıq yolunu, mən biraz açıqcası bu şəhid kələməsi mən də çox özümü sorğuluram, çünki dini bir anlam daşır. Bunda mən azadlıq yolunun şəhidləri deyirəm. Və bunlar bilinçli gediblər, təsadüfi ölməyiblər. Çox sağ olun, Sədiqə xanım. Suallarımızın, deyə bilirik,
son məsələlərə toxunaq. Təbiətən 25 novemberdən söhbət eləyəcəyik. Yox, 25 november Farslar məmulən Fars yazı pozularında Ruzi Cəhani Mübarizə və Xuşunət Əleyhi Zənan adlandırılır. Onun bir tarixçəsi vardı da 1999'da neler baş verdi hansı ölkədə. Biz tarixçəsindən də qrafda istərsiz siz işarə edərsiniz. Amma qadın zorakılığına qarşı beynəlxalq mübarizə günündən söhbət ediyor. O da 25 novembre'de bir şey kalmayın ki, bundan sonra. Güney Azerbaycan'da da diyebilmeruz o İran çarçıbı coğrafyasından biz özümüzü ayıraq. O coğrafyada kadınlar siz tariflerinizde, tahlillerinizde, söhbətlerinizde işare elədiniz. Bir demeyen mənhus bir coğrafyadır. Ama ki, vaxtı bir yerde Molla rejimi hakimiyyətdədir və siz onun çox geniş açdınız ki, bu layihələr, bu baxışlar necə çənd layihə təbbiz vardı Güney Azərbaycan qadınlarına. Amma biz bir nərdə bu günün haqqında sizdən işitəcəyik. Xuşunət qadına qarşı şiddətdən söhbət eləyəcəyik. Qadınlarımız deyə bilmərik şiddətə məruz qalmayıblar ailələr içində, toplumların içində, hətta siyasi ailələrində içində olubdu bu. O yüzden bu 25 novemberdən söhbətlərinizi eşidək və qadın zorakılığına qarşı beynəlxalq mübarizə günündən də eşidək sizdən tərifinizi və bizdə də vardı. Ne etməliyik? O münasibətin də haqqında söhbət eləyəsiniz ki, mən iki dənə kilidi demeyen bir dənə sual sonda təbiətən açıq mikrofon da ixtiyarınızda olacaq. Həm cənbəndi buyuracaqsınız söhbətlər üzrən, həm o dedim də bir bədil ortaya qoymaq. Təbiətən asib şinasları olundu, tənqidlər olundu və çox da azdır məncə. Çox da tənqidlər yeri vardı. Amma bir vəziyyətdə yox ki, bugünləri daha artıq biz sazende deyirlər, qovuşduran bir söhbətlərdən də danışmalıyıq ki, necə ki siz də işarə elədiniz, nə etməli yoxdan gərək söhbət eləyək, nə etməli yox. O da son sualım olacaq ki, sizdən eşitəz yox bu barədə. Buyurun, 25 novemberdən söhbət eləyək. Mən bir qısa tarixinə bəhs edeyim. Çünki Buyurun. yəni hardan başladı bu? Çünki bu qadın məsələsi olur. 1960 ilində Dominika Cumhuriyyətində 3 Mirabel bacılar, yəni soyadları Mirabel idi, fərqli tabii ki Mirabel bacıları diye tanınırlar. Ben birinde her birinin adının üstünde durmuram. Bunlar o diktatörlüğe karşı savaştılar ve bu zindana getirdiler, hapis oldular. Hapiste şikanziye ve tecavüze maruz kaldılar. Sonra bizim durumumuzdan çok benzedi. Bu üç bacını saxta bir trafik qəzasının təsadüfündə bir dəriyə atdılar. Yəni bir dana bunlar apardı maşından atdılar dəriyə. Dedilər ki, bunlar təsadüf ediblər. 1980 ilində ki bu bəyanı yayın da mən tərcümə eləmişəm. 1980 ilində Latin Amerikalı qadınlar Kolombiya'ya yığışdılar ve dediler ki, biz bu günü 25 Novembri kadının əleyhinə şiddetle mübarizə günü elan eləmək istəyirik. Belə bir layihə, bir bəyaniyyə Birleşik Milletlerine verdiler ki, 1999 ilinde Birleşik Milletlerinden bu təsvib olundu ki, 25 Novembr kadına uygulanan şiddetinle mübarizə günüdür. İndi şiddet deyəndə çox qısa, yəni hani bizim zehnimizde şiddet olunca fakat bir kötə vurmak, yəni bir bədənə uygulanan bir darbe, bir zulm və sitem veya bilmirəm olur. Fakat şiddetin çok farklı şekilleri vardı. Yəni bu psixolojik bir şiddətdir, onda ki biri-birinə tohin edir, ondan sonra biri-birini hər hansı bir şəkildə məhdud edir, məsələn kontrol altına alır, bunların hamısı şiddətdir. Hər davranış, yəni bədənə uygulanan şiddət dışında hər hansı bir davranış ki bais ola bir fərdin
Burada bizim məsələmiz qadınlardır. Qadınların da azadlığı kısıtlana, buna hüquqi lihazdan da şiddet denir. İndi ictimai şiddet var. Mən İran toplumundaki Güney Azərbaycan ve Türklere uygulanan siyasi şiddetdir. İctimai şiddetdir, iqtisadi şiddetdir. Bunların hamısı. İndi bizim kadınlara baxaq. Elə bizim toplumdaki, İran toplumundaki klişeler kadınlara karşı, hələ Türk kadınlara karşı, ki Türk kadını, məsələn bilirsiniz, mən indi o detayları geçmeyeyim, klişeler vardı, yemek yapmak dışında, məsələn deyirlər ki, Türkdən kız al, Türkə kız vermə. Bu düzdür ki, hər iki cinsiyyətin də əleyhinədir. Monta hani Türk kızına, Türklərdən niyə kız al, hani Türk kızları, çox qəşəng düşünür, məntiqidir deyə deyil. Yəni dedikleri yaxşı ev təmizlər, ondan sonra yaxşı yemək yapışar. Yenə də o zahirən tərif elədikleri olay belə kadınların əleyhinədir. Burada buna bunların hamısını elə o kilişələrdir, dedim tohinlərdir. Bizim içimizdə bir çox diqqət eləməmiz gərəkən dilimiz. Bir çox şiddətə, dilimiz müzəkkərdir və qadınların əleyhinədir. Qadınları tanımlama kələmələr, kullandığımız kələmələr bəzən qadınların əleyhinə olur. Cinsi yamanlar ki, təəssüflə bəzən çox deyilir, məsələn, anavi belə, bacıbı belə, bunlar ən azı şiddət şəkilləridir. İndi nə ola bilir? Mən açıqcası 25 novembrin olması önəmlidir. Çünki sonuçta kadınlar bu şiddet eğer varsa bunun əleyhinə də mübarizə vardı və belə bir gün Birləşik Millətlər tərəfindən təyin olub. Yəni bunun varlığı gözlər önündə sərgilənir. Bunların hamısının bilinç altına əsəri demek ki, bundan mübarizə eləməmiz gərəkir və mübarizə olunur. Yəni, gerçək insanların gözün önünə qoyur. Bu, məsələn, ana dili günü, ana dilinin əhəmiyyətini bir daha vurgulur. Və ya 25 novembr bu şiddətin nə qədər acı olduğu və onun gedərilməsi gərəkdiyini simgəlir. Mən açıqcası, cinə dediğim kimi Türkiyədən, baxın, əvvəl oraya geçmədən qabaq, ta o zaman ki biz şiddəti tanımamışıq, tanımlamamışıq. Ta o zaman ki biz hələ içimizdəki qadınlara olan şiddəti. Yəni bir şey anlatırıq, sonra qadın əleyhinə olur, sonra şuxluq elədi. O deyil, o şuxluq, o bilinç altındakı inancın ortaya çıxmasıdır. Bu bilinç altımızı biz nə şəkildə? Ya məntiqlə olmur, feminizmi anlatmaqla olmur, davranışınla olmur, ifşayla. Mən dilirdim ki, ən azından bu qadın əleyhinə olan davranışlar və düşüncələr mənim nəslimdə və məndən bir öncəki nəsildə qalsın. Fəqət gənc nəsil ilə danışınca və ya məndən bir sonraki nəsil ilə danışınca feminizm haqqında danışırlar, kitablar tərcümə edirlər, beylərdən bəhs edirəm. Fəqət ailələr ilə danışınca, baxısız ki, hələ aynı mənim nəslim və ya məndən öncəki nəsildə uygulanan kadına şiddet onlarda da uygulanır. Gerçekten burada, yəni bir alarmdır. Bizim qırmızı çizgimiz milli hərəkətdə, əgər milli kimliksə, onunla paraleldə bizim kadın həqlərimiz olmalıdır. Bizim indi baxın, milli hükümet, azadlıq, ədalət, milli hükümet denir. Milli hükümeti kim quracaq? Əgər biz gözümüzü yumarsaq və iyi niyyətimizlə yaxlaşırsak, milli hükümeti elə o quracaq ki, ən azı şəkli ilə kadınlara zülm eləyibdi və ən böyük şiddəti də kadınlarına uygulayıbdi. İndi bu nə cür olacaq? İfşa. Türkiyədə, yenə də gedirəm Türkiyə, Türkiyədə 1980-lərdə belə bir düşüncə var idi ki, fəqət aşağı kləs, o lavr kləs dediğimiz kültürsüz, hani eğitimi fazla olmayan insanlar kadınlarına şiddət uygulurdular. Ruznamələrin, qazetələrin biri bir dana bu feminist kadınlardan
Elamiye verdiler. Dediler ki, herkes ki ailesindeki kişilerden şiddet görür, bu gazetenin bu gazeteye məktub yazsınlar ve lazım da adlarını desinler. Minlerce kadın o gazeteye məktub yazdı ve hayat hikayesini anlattı. Onların cəminden bir tane kitap oluştu. Kitabın adı oldu Bağır Herkes Duysun. Bağır Herkes Duysun feminist hərəkətinin dalgalarının alt yapısı oldu ve ortaya çıxdı ki, kadına şiddet fakat o lower class deyil, middle ve upper class'dan en çok kadına şiddet olur. Burada hanımlarla danışdığımızda ve bu milli hərəkətdə, milli hükümeti qurma düşündə olan beylerin hanımlarla danışınca aynı şey ortaya çıxır. Biz bunu gizlədikcə, biz milletimizə zülm eləmişik, biz xiyanət eləmişik. Biz də gəlir gerçekleri ortaya qoyaq və gerçekten bu konuda biz həssas davranaq. Bizim hələ milli hərəkətin əleyhinə olar deyə susaq. Bu işi görmüyoruz. Çünkü milletimize xiyanda, o da axan qanlara. Məsləhətən dişi siyasi da, üzr istəyirəm sizi xanım, məsləhətən dişi siyasi ki, xuşunət kəlamı, zəbani, dil, buyurun, dil xuşunəti, kəlam xuşunəti, hətta siyasi ədəbiyyatın içində də özünə, bəzən siz buyurduğunuz kimi hələ şuxluq elədim, səhv elədim. Siz bir rahakardan da mən istərdim. Çox çətindir, çünki mən bu nə sualların içində var idi, filbidahə. Bəs buradadır ki, belə bir kültür əgər də vardı, İranın hamısına aiddir. Güney Azərbaycanda da əgər biz belə şəhidlərimiz vardı ki, qadındılar, öncüldülər, bir feminize olunmuş bir hərəkətdən əgər istəsək söhbət eləyək, rahakar ya o yoldan da gərək söhbət eləyək. Son 5 ola, hərəkət ola, təşkilat-ı siyasi ola, hansı yollar, hansı baxışlar gərək ortada ola ki, bir seri buna dur demək lazımdır. Ya əgər də büyünləri bu etirazlar, ya inqilabın ayaq səsləri büyünləri gəlir, gələcək Azərbaycana o qızlar ki vardır, əgər içəridə onlar şəhid olurlar, baş örtüyünə və istibdad-ı kəlamiyə, zəbaniyə, təhqirlərə məruz qalırlar, ailəvi olaraq ya hətta toplumda cəmiyə, hakimiyyət bunları baskıda saxlayır. O görev siz tərif edin. O görev ya məsuliyyət, ya yollar, rahatlardan siz danışın. 5-6 dəqiqədə zamanımız vardı. İttifaqan elə söhbətimiz də gəldi. Lap belə yetişdi bir yerə ki, eşidək sizdən ki, nələr edə bilirik. Və təbiətən bu ərkəhlərin də deyə bilirik, əğın tutay. Siyasi sazman əgər var, onun da əğın tutay, medianın da əğın tutay və sizdən eşitmək çox şirindir, çox da məncə vacibdir. Buyurun. Valla normalde bu aydınlanma gəlir, anlatma gəlir və mən elə bayaq da danışmalarda dedim, əgər bununla da yola getmir, bununla da bir yerə yetişəmirsək ifşa ilə. Yəni gerçəkdən bu hərəkətləri bizim aşmamız gərəkir. Yəni əgər birisi gedirsə, hər hansı bir şuxluq amacı ilə bilinç altındakı inancı kadına əleyhinə olan hər hansı bir cümlə ilə ifadə edirsə, elə orada onun itirazını və orada milli hərəkətə nə olur və ya indi kim nə deyəcək, bizim kadınlarımız bunu eləyənmir. Niyə? Baxın, sükut eləyib məhəlli tərk etməyi bunu tercih verirler. Niye? Çünkü eğer kalırsa, etiraz edirsə daha yaxşı olmayan, hoş olmayan sonuçlar yaşayacak. Dışlanacak en az şekli. Benim tek önerim ve zihnime gelen bizim kırmızı çizgimiz. Bizim milli hərəkətdə, kadın haklarında bizim kırmızı çizgimiz gerçekten bu hassasiyetle. İstər kadın olsun, çünki məhəl əsəb bizim o müstəmirəcilik bahis olubdur ki, o müstəmirə düşüncəsi xanımlarda da işləyibdir. Mən ittifaqan gələn bəzi məktublar vardı mənə, təhdid məktubları və çox acı ləfslərlə anılırdım. Təhdidlərdə ki, bilmən video çəkəcəyik elə bilə. Bunların içindən ikisi xanımıdır. Çünki bu müstəmirəcilik xanımların da zihnində var.
artık biz bu kenara çekilip de o ismi, bu ismi demeyeyim. Çünkü bunların əleyhinədir, milli hərəkətin əleyhinədir deyil. Mən qırmızı çizgimiz kadın hakları olacak, qırmızı çizgimiz kadın haklarına ayak uzatan, dil uzatanları gerçekten ifşa eləmiyor. Hani Türkler deyirlər hodri meydan. Yani cəlaq ve meydan, onda cəlaq danışaq, yani cəlaq ortaya qoyaq. Başka bir yolumuz yoxdur. Yani en radikal yolundan hareket edilir. Çünkü aydınlanma bir yere kadar, yani sonuçta deyilir, anlatılır. Ama sonuç vermeyince en radikal haliyle, çünkü bir müstəmərə zihinle bu mərhəliyə gəlmiş maalesef millet olur. Ben diyeceklerim bu kadar. Çok sağ olun Sedika Hanım, sayın dostlar, Sedika adaleti günleri bizimle oldular. Ama benim gönlüm isterdi ki bütünlükte sohbetimiz bence faydalı olduğu yerde uzun da oldu. Umudum vardı ki sizi yormamış olan suallarla ve arada müdahaleyle bir iki dakika bir açık mikrofon kimi sualsız milletimizle Güney Azerbaycan toplumuyla etirazların devamı, kadınlarımızın, kızlarımızın öncül olmağı hareketimizde ve İran rejimine karşı mücadelemiz devamlı olduğu yerde istersiz bir iki dakika milletimizin özüyle, məxsusən istersiz kadınlarımızla da söhbətiniz olsun. Sonra sizinle günleri programımız sona yetişir. Buyurun. Çok teşekkür ederim. En iyi şekilde bizim kadınlar ve gençler, çünkü gençler de göz ardı eləyən ruhda, bizim genç kadınlar ve genç oğlanlarımız indi bu meydandadılar, inqilabdadılar, öz qədərlərini əllərinə alıblar, yüz illərcə gələn qədərcilik məfkurəsini ayaq altında alıblar, hamımıza gözəl bir örnək olublar. Gerçekten Güney Azerbaycan bambaşka bir adından dedim, sembolümüz saçını kesip savaşa gedən kadın dayı da bizim sembolümüz, bizim simgemiz saçını bağlayıp kadınlığı ile savaşa gedənlerdirler. Mən Məhbub Bey, mən danışmalarımın da başında dedim, mən dilerdim ki orada olan, mən indi mən ancaq onlardan ders alabilirim. Mən özümə icazə verəmirəm başka bir şey diye. Bu olay, bu gerçekten her torpağa düşen gencimizle ölüp ve dirilir ruh biz. Saygındılar ve o ana ataların, akabaklarına mən eğilirim ki uşaqları ya şehit olublar, bu azadlık yolunun şehitleridirler veya zindandadırlar ki onların durumu daha ağırdı. Bizim onlardan ders almamız var. Biz qədərciliğə ayaq qoyub, biz o müstəmərə düşüncələrimizi, beynimizin hücrələrinin o müstəmərəciliğinə dolmuş vəziyyətinə biraz arındıraq, biz özümüzü arındıraq. Bizim gənclər neylədiklerini bilirlər. İndi 2 aydan çoxdur ki, bunlar meydandadırlar. Və inanıram ki, elə bizim bu cavanlar, bizim cavan oğlan və qızlarımız Güney Azərbaycanın qədərini təyin elədilər. Da Güney Azərbaycan gözləməyəcək ki, o bu cələ ona qədər verə. Qadınlarımız o haqqı təyin sərnivş. Və bizim millətimiz, Güney Azərbaycan milləti öz qədərini təyin elədi. Bu həsbələmə, bu hani hakim məhkum olayı gerçekten acı bir olaydı. Ama hamımıza bir ders verdi. Bizim ancaq bizə xeyrimiz var. Biz ancaq öz qədərimizi təyin eləyəcük. Herhangi bir farsla, o birisiyle artık hiçbir demokrat farsla da inancım yok mənim. Ve qınıram, gerçekten qınıram. Herhangi bir demokrat adı koyup farsa ki bu həsb olma ve bizim bu haqlı savaşta qana düşen, qana batan cavanların adını həsb edirlər. Mən çok teşekkür ederim. Çok benim için Çok sağ olun. duygusal olaydı ve danışmak da biraz elə bu konuda mənə çətindir. Çok teşekkürler. Çok teşekkür ederim.
Doktor Sedeqa Ədaləti, mən də təbiətən istəməzdim bu vəziyyətdə sizdən bir qol olam, amma elə buradan da mikrofonda da deyəm, verilişində də deyəm, bütün qadınlarımız, ən radikal tənqidlər, cərəyan olsun, siyasi şəxsiyyətlərimiz olsun, mediamız olsun, parlaq gələcək verilişində mən şəxsən özüm hər zaman kimin qapıların çalacağım, döyəcəyəm və çəkinmədən bu toplumumuz, bu gənc qızlarımız ki, bürünləri güllələnirlər, bürünləri irtifadan atırlar, saçmayı güllə ilə öldürürlər. Bu hərəkətin pişahəngləri bunlar olublar və Güney Azərbaycana elə bir tarix rəqəm vurublar ki, bu gələcəkdə gənc nəsli səhildir. 50 ildən sonra bunlar məktub olunmalıdır, kitablarda yazılmalıdır. O yüzden biz bu fürsətdən Sidiqə xanımın təcrübələri ki var idi, vitrin var, siyasi hərəkətlər, siyasi cərəyanlar vitrin olaraq qadınlardan bəhrə aparırdılar. Burada buna dur demək lazımdır. Ya o məqtəi, ya sikl var, arada gələrlər bir prosedə müşarikət edirlər, sonra yox olarlar, bənabər məsləhət əndişi, ya bənabər bir tədad hətta ola bilər ki, öz aralarında qadınlarımızın da ixtilaf vardır. Bu vəziyyət göstərir ki, bu qanlar ki, yerdədirlər və bunların hüququndan müdafiə etməyə bizim qadınlarımız təbiətən siyasi simada və siyasi bir quruluşluğun da içində tənqid qapısı gərəkdir ki, açıq ola. Sidiqə xanım, mən sizdən qol istəmirəm, amma çalışacağıq ki, sizdən çox dəvət eləyək, faydalanaq və məxsusən bu acı günlərdəki millətimizin həm bilgiyə niyazı vardır, həm sizi kimin dəyərli şəxsiyyətlərimizdən bəhrə aparmaq vacibdir. Bu da bizim görəvimizdir. O yüzden gələcəkdə sizdən də dəvət olunacaq. Mudam ki, olasınız başqa dostlardan, başqa qadınlardan, xanımlardan, fəqət də qadın məsələsi deyil. Deyərlər ki, qadınları ilə sırfən qadın məsələsində biz çağırıq. Yox, siyasi məsələdir, etirazı məsələlərdir. Baxışınızı ortaya qoyasınız, təhlilinizi ortaya qoyasınız və təbiətən bunun böyük bir qatqısı olacaq Güney Azərbaycan toplumuna ki, umudum vardı ki, bu fəza ki, İranda yaranıbdır, bizim qadınlar həddəqəl Güney Azərbaycan toplumu tərəfindən ya siyasi cərəyanlar ya hərəkətlər tərəfindən sansur olmasınlar ki, bunun pəyamədi gələcəkdə Güney Azərbaycana çox ağır olacaq. Mən də sizdən təşəkkür eləyəm, çox sağ olun, dəvətinizi qəbul etdiniz. Gələn verilişlərə qədər sağ olun. Mən həmvətənlərimiz bir iki məsələ var, anons var, onları deyəcəyəm. Birincisi budur, Sazman-ı Millələdə dediğim kimi 24 novembrdə etiraz vardı, aksiya keçiriləcək İran rejimi əleyhinə. Avropada olan bütün Güney Azərbaycanlıların orada müşarişətinə dəvət olunubdur. Afişlər yayılıbdır sosial mediada, Jenev şəhərində, ər cəmiyyəti də huzuri olacaq. O yüzden bu bir çağırışdır, bu bir görevdi, milli görevdi, milli vəzifədir, insanlık namına ve o kızlarımız ki, bugünləri şehit olublar, Sidiqə xanım ədaləti buyurduğu için azadlık yolunda ve Güney Azərbaycanın kızları, azadlık ulduzları, eğer şuarı verilir, təbiətən bu şuarın mühəyyə olmağına hazineler verilir. Ama ne kadar belfel olunsun, beynülmiləl sahəsində o da Sazman-ı Millələn qabağında plakardlarla meydanda olmaq tələb olunur. Onu da biz media olarak elan ediyoruz. Bütün Avrupa'da yaşayan dostlarımızdan, milli faallarımızdan, gənclərimizdən, ailələrimizdən ki, 24-də Cenev şəhərində Sazman-ı Millələn qabağında toplantı vardı. Güney Azərbaycan adına da orada müşahidə dəvət olunur. Bir də bir şəkil var, deyəcək olsa o şəkili də qoysunlar səhifəyə dostlarımız. O şəkilin də haqqında bir iki cümlə mən deyim ki, vaxtımız da azdır. Benamazadi, Bərai İntiqam adlı bir afiş yayılıbdır və farsçadır. Həmvətənlərimiz özü də oxuya bilərsiniz. Dər müqabilə zol, bərm, bizim, təhəqqümün və sistemi fasid. Və faşist Cümhur İslami pəs becerim, zaman, bistonu Alban elə əvvəl Azərmah, məkan sərt Azərə coğrafiya təhdə işğalı rejimi axundi. Bu da, bəli, bu da bir afiş idi, onu da məndən istədilər dostlarımız, onu da axırda işarə etdim. Umudum vardı ki, milletimizin huzuri olduğu yerdə bu hakimiyyət getməlidir, qalmayacaq. Bu proses nə qədər də uzun sürsə, hakimiyyət gedəcək, qalmayacaq. Amma bu gedişatda Güney Azərbaycan özünü nə cür formalaşdıracaq, hərəkat olaraq, toplum olaraq, istək olaraq, müxalifə olaraq,
nihayətən bir siyasi bir mütalibə ortadadır. Nihayətən Sidiqə xanım da söhbətlərində var idi. Bir Azərbaycandan söhbət etdilər ki, o Azərbaycan müstəmirədir, istismar olunubdur, bir ölkədir, bir vilayətdir ki, o istismar olunubdur. İstismarın altından çıxmaq və onun sömürgə siyasətindən qurtarmağın yolu mübarizədir və bu mübarizəni millətimiz 43 ildir davamlı qabağa aparır. Ondan da qabağa aparıbdır Məşrutə dövründə, Pəhləvi rejimi dövrəsində və Xiyabani hərəkatında və ondan hamısından önəmlisi bizim milli hökumətin təşkil tapması idi. Azərbaycan Milli Hökuməti 1945-də, 1324-də Seyid Səfəri Pişəvəri başda olmaqla ki, orada da Şah rejimi qətlam elədi. Amma bir günləri o şey ki, bizi söndürür, o da budur ki, Azərbaycanın bir vahid münsəcim bir söyləmi vardı, o Azərbaycançılıqdır, o da dövlətin təşkil tapmasıdır. Və qadınların bu günləri müşarikətinin söhbət eləməkdən biz istiqbal eləyirik, çalışacağıq ki, bizim qadınlarımız olsunlar siyasi ərsədə, əgər biz erkəklər keçmişdə, əgər inhisar olunubdur, inhisar tələbi olunubdur, bu qapı daha artıq açılsın. Əgər intiqad vardı, tənqid vardı, ona da yer verilsin və qadınlarımız, erkəklərimiz, işçimiz, öğrencimiz, müəllimimiz, bütün Azərbaycan milləti bu sömürgə sisteminden, bu paneranizmden, bu mərkəzi hakimiyyətdən bir daha üssün və öz dövlətini təşkil versin. O yolda mübarizə edən əzizlərimizin yadı və yolu davamlı olsun. Sağ olun vətənlərimiz ki, günləri bizimlə oldu. Parlaq gələcək verilişi ilə gələn həftə Doşənbə günü bir daha sizin qulluğunuzda olacaq. Bizimlə qalın, günah sevinən qalın hələdir.